İnsanlar gərgin iş həftəsindən sonra öz istirahətlərini təmin etmək üçün baş çəkdikləri yerlərdən biri də kinoteatrlar idi. Niyə keçmiş zamanda danışıram? Çünki söhbət yaxın keçmişdən gedir. O dövrdən ki, istər yerli, istər xarici filmlərin afişələri asılan kimi, ərazidə yaşayan əhali izdihamla kinoteatrlara axışar, bilet almaq üçün növbəyə düzülərdilər. Hər kəs kinoteatrda nümayiş olunan istər rəngli, istər ağ-qara filmlərə maraqla baxar, film bitdikdən sonra isə təəssüratlarını bölüşə-bölüşə evlərinə yollanardılar. Ta o vaxta qədər ki, Sovetlər İttifaqı dağıldı, Video agent telefonlar ildırım sürətlə yayılmağa başladı. Kino teatrlarında izdiham yavaş-yavaş qeybə çəkildi. Qısası, kino teatrlar yetimləşdi. Bu hal bu gün də öz yerində qalır. Müasir dövrdə demək olar ki, hər bir vətəndaş kino teatrı icibində gəzdirir. Sözün həqiqi mənasında. Artıq həyatımızın bir hissəsi olmuş smartfonlar bizə bu imkanı yaradır. Azərbaycanda olan bir çox kinoteatrların çöküşü Bakı kinoteatrından da yan keçmədi. Təxminən 1 il əvvəl xəbər yayıldı ki, Bakı kinoteatrı söküləcək və yerində ticarət mərkəzi tikiləcək. Lakin xəbər əksini tapmadı. Kinoteatr hələ də öz nimdaş hali ilə yerindədir. Hətta fəaliyyətini də davam etdirir. Ancaq necə İşçilərdən biri ilə danışıqdan sonra kinoteatra daxil ola bildik. 425 nəfər tamaşaçıdan salonda köhnə oturacaqlar. Səhnədə isə yaradılan çayxana insanda qəribə abı hava yaradırdı. Çayxanaya gələnlərin rahat əylənməsi üçün nərd, domino kimi stolüstü oyunlar da təşkil edilmişdi. Eyni zamanda içəridə tennis və bilard stolları qoyulmuşdu. Bir sözlə, bir zamanlar tamaşaçıları filmə dəvət edən kinoteatr indi onları çaya qonaq edir. Ötən əsrin 70-ci illərində istifadəyə verilən, əvvəlkə adı Sevinç, sonrə isə Təbriz olan bu kinoteatr isə uzun müddət dətər fəaliyyət göstərmir. Bir zamanlar insanlara sevinç bəxş etmiş Sevinç kinoteatrı artıq sökülməyə ərəfəsindədir. Kinoteatr onu əvəzləyəcək 5 mərtəbədən ibarət yaşayış obyektinin tikilməsini səbirsizliklə gözləyir. Burada inşa ediləcək ticarət əyləncə mərkəzində kinoteatrda fəaliyyət göstərəcək. Mədəniyyət və Turizm Nazirliyi nən verilən açıqlamaya görə isə, Nazirliyin balansında təkzə Nizami kinoteatr fəaliyyət göstərir ki, o da əsaslı təmir olunaraq istifadəyə verilib. Yerdə qalan kinoteatrlar isə Mədəniyyət və Turizm Nazirliyinin balansında deyil. Kinoteatrlar təsərrüfat hesablı olduqlarına görə dövlət tərəfindən onlara vəsait ayrılmır. Yəni bu mədəniyyət ocaqları fəaliyyətlərində azaddırlar. Ona görə də kinodan pul çıxara bilməyən kinoteatrlar öz binalarının bir hissəsini mebel satışına, bilyard, kompüter oyunlar zallarına və internet klublara çeviriblər. Xatırladaq ki, 2007-ci ildə özəlləşmə haqqında mövcud qanunvericiliyə əsasən kinoteatrlar özəlləşib və özəlləşdirilən kinoteatr sahibləri onları hansı istiqamətdə işlədəcəyinə özləri qərar verir.